hissətməliyəm, havaları soyumağa başlayıbdır. Qazın, işığın, suyun verilişində problemlər yaşanır, yolları su basır. Amma müvafiq qurumlar bildirirlər ki, biz qışa hazırıq. Bu təsadlığa səbəb nədir? Bu çox geniş temadır. O su basmaq bizim yaralı yerimizdir. Elə oradan başlayaq. Deməli, hər yolların, küçələrin kənarlarında livnoy kanalizasiya deyirlər. Yəni, leysan kanalizasiyası, ötürücüləri. Onlar yay vaxtı dolur, o küçə süpürənlər də apar, zibillərini tökürlər ora və qışda onlar öz funksiyalarını itirir. Ona görə də küçələrdə həmişə sel basması hadisəsi yaranır. Ancaq bəzi ucqa yerlərdə də əhali kanalizasiyanın əllərinə nə gəldi tutulurlar. Ona görə də kanalizasiya sistemləri tutulur, lazım olan gücündən işləyə bilmir. Və bəzi yerlərdə də heç kanalizasiya yoxdur. Qurun suları, üstə gəl yağış suları gəlir evlərə dolur. Bu da onu göstərir ki, bu sistem düzgün işləmir və qışa da hazır deyil. Bu bir. İkinci, işıq sistemi. İşıq sistemi əvvəlkilərə nisbətən indi demək olar ki, yaxşı işləyir. Yəni, transformatorlar çox yerdə dəyişilib, çox yerdə işıq olur təsadüfən, olur sönür, açılmalar olur. Bu da gücdən asıldı. İşıqdır, sudur, istilik təhcizatıdır, bir də qaz təhcizatıdır. Bunlar dördü bir-birindən üzvü surətdə bağlıdır. Yəni, birinin işində problem yaranırsa, mütləq digərlərinə sirayət eləyir. Əgər evlərə istilik, yəni mərkəzləşmiş istilik normal halda verilmirsə, o zaman insanlar, istehlakçılar radiatorlardan, yağ radiatorlarına, yaxud da əldə qayırma elektrik sobalarından istifadə edirlər və mövcud transformatorlar, mövcud işıq xəttləri çür gücə, qızır və bu da tez-tez yanğın hadisələri baş verməsinə səbəb olur. Digər tərəfdən istilik təhcizatı düzgün işləməyəndə, vaxtında verilməyəndə, yəni qazdan başlayırlar istifadə eləməyə, dörd gözlü sobaları yandırırlar. Üstünə ütü, nə bilim mən, dəmir, parçası, kərpiç qoyub evi qızdırırlar. Bu zaman həmi ziyanlı radon maddəsi ayrılır, o da şua əmələ gətirir. Digər tərəfdən dəm qazı əmələ gəlir və bu da insanların sağlamlığına ciddi ziyan vurur. Və işığı qrafiklə verəndə 10.000, 20.000 qaz su qızdırıcılar birdən-birə işə düşür. Və birdən işə düşəndə ötürücü qaz kəmərlərinin o qədər gücə, yəni malik olmur və o kəmərlər kifayət qədər qaz ötürə bilmir. Sonra da əhali arasında haqlı narazılıq yaranır ki, su veriləndə qazın təzyiqi düşür aşağı. Bu təbii haldır. Ona görə bu qurumlar hamısı bir-birinə əlaqəli işləməlidir. Digər tərəfdən keçmiş Sovetdən miras qalmış bir adət var. Deyirlər ki, noyabrın 15-i gəlməsə, Bakı şəhər icra hakimiyyəti əmir verməsə, qış mövsümünə keçə bilmərik. Bu, tamam səhv bir yanaşmadır. Çünki ola bilər ki, dekabr ayında soyuqlar düşsün, qar yaxsın. Deməli, insanlar yorğana bükürüb oturmalı, yatmalıdır pasteldə ki, noyabrın 15-i gələcək, Bakı şəhər icra hakimiyyəti əmir verəcək, onda Bakı istilik şəbəkəsi də istilik sisteminə keçəcək. Havaq soyuqdur, onda gərək cəmaat da gözləsin, noyabr ayının 15-in palto, plaş, onu geyməsin, zont götürməsin, zontik götürməsinlər. Bu nə qədər bu düzgündür? Bu hansısa istehlakçıların hüququnun pozulmasıdır. Və belə şeylər bizə İncidən, ondan sonra bizim də maraqlarımıza ziddi olan bir məsələlərdir. Gözləmək lazım deyil ki, noyabrın 15-i gəlsin, ya aprelin 15-i olan kimi də istilikləri söndürək. Məsələn, Gədəbəy, sonra Naxçıvan, qərb bölgələri, Qazax, sonra Zaqatala,
Balakən. Bu zonalarda qış tez gəlir və hava da soyuq olur. Nəyə görə noyabr 15-ni ya noyabrın 1-ini gözləməlidirlər? İstilik, ver istiliyini, get müqavilələrini bağla, istilikdən istifadə edəndə gəlsin, sən pulunu versin daha. İnsanlar niyə incidirsiniz? Bax, belə-belə problemlər var bizdə, hələ ki, həllini gözləyir. Ötən il Bakı şəhəri və onun qəsəbələrinin sosial-iqtisadi inkişafı dövlət proqramı başa çatdı. Gələrsə regionların sosial-iqtisadi inkişafı dövlət proqramı başa çatacaq. Bu proqramda kommunal sahələrlə bağlı bölmələr var, plan var. Necə icra oldu bu proqram? Necə icrasını dəyərləndirirsiniz? Bu proqram oldu, olmadı, hər ənin öz funksiyası var. Bu funksiyanı yerinə yetirməlidir. İşıqda, suda, qazda elə qurmalıdır ki, işin əhalinin narazılığına səbəb olmasın. Buna qədər hamısının kifayət qədər büdcəsi də var, dövlət də yardım eləyir. Məsələn, bu yaxınlarda Bakı elektrik şəbəkəsinə prezident tərəfindən xeyli miqdarda vəsait ayrılıb. Mən səhv eləməyəmsə, 13 milyon manatdır. Bu vəsaiti səmərəli istifadə eləsələr, ötən illərin təcrübəsini nəzərə alıb, işlərini qursalar, əlbəttə ki, belə narazılar olmaz. Ötən gün yayılan məlumata görə istilik sisteminə sayğac quraşdırılmasını istəyirlər. Yəni, nə istəyirlər? İstilik sisteminə sayğac quraşdırılmasını bağlaşdırırlar. Nə baş verə bilər? Bu, absurd bir şeydir. Əvvəla istilik sistemlə sayğacı quraşdırdın. Əm, bax, teplasiyyət xarici mühitdə havanın temperaturası minusa yenirsə və minusdan aşağı gedirsə, ona uyğun olaraq verilən istiliyin temperaturu yüksəlməlidir. Yəni, bunlar soyuq hava ilə istilik bir-birinə tərs mütənasibdir. İstilik artdıqca, hava soyuduqca istilik də temperatur artmalıdır. Sayğac bunun verdiyi, tutaq ki, ölçdü bunun qədərin. Məsələn, böyük istilik verildi neçə kub metr. Və bunun temperaturasını nətər ölçəcək? Ola bilər ki, temperatura düzgün aşağı verilsin, evlər qızmasın. Qızmayanda əhalidə haqlı olaraq deyəcək ki, mən evimi qızdırmamışam, bütün qışı üşümüşəm, sana pulu niyə verməliyəm? Aydındır mı? Bu bir içindəki onu evin içində quraşdıracaqsa, cəmatın təmirin körləyəcək. Çöldə quraşdıracaqsa, kim ona nəzarət edəcək? O don vuracaq, ya istilikdən başlayacaq cürbəcür fəsadlar əmələ gəlməyə. Kimsə gedib sayğacın bromunu sındıracaq, gəlib düşəcək abonəntin üstə ki, sən sayğaca müdaxilləmsən, bu qədər verməlisən. O absurd bir şeydir, o, heç yerdə o... İncə dedirlər, təcrübədə heç bir yerdə yoxdur. Çox adam heç istilikdən istifadə eləmir. Məsələn, onlarda qonşu götürüb bataryalar çıxardıb, öz üçün qoyub kombi sistemdən istifadə eləyir. Bu nətər olacaq? Belə çox mücərrət bir şeydir, ağlabatan bir şey deyil. İstilik nəyə lazımdır? Kvadrat metri ilə var, neçə kvadrat metrdir? Hər kvadrat metri neçə kub? Nə qədər istilik verilir, nə qədər pul verilir, bunu hamı bilir. Əsas odur ki, istehlakçı ilə təchizatçı arasında münasibət düzgün qurulsun. Yəni, istehlakçı istehsalçıdan razı qalsın ki, onun verdiyi hesabada pulu köçürsün, versin. Da deməsin ki, mən üşümüşəm, sənə pulu niyə verməliyəm? Bu, haqlı sualdır. Kommunal xidmətlərin tarifləri son illər tez-tez bağlaşır. Sonuncu bağlaşma ötəli noyabr ayı bu dövrdə oldu. Sizcə kommunal xidmətlərin qiymətləri yenidən bağlaşa bilərmi? Valla, bağlaşmayan bir şey yoxdur. Əgər kommunal xidmətlər aldığı neftçilərdən, qazın ya elektrikin, başqa qurumlardan aldığı elektrikin tarifi artacaqsa, əhaliyə satılan yanacağın, yaxud da işığın da, suyun da, tarifin qalxması necə deyərlər, gözlənilərdir. Amma ki, məsələ ondadır ki, keyfiyyət qalxsın.
əhali istehlakçı, istehsalçıdan razı qalsın. Ya sokardan, ya istəyir işıq idarəsindən, ya istəyir su, azəz sudan razı qalsın ki, onların verdiyi tarifədə versin. Amma bugünkü gündə mən deməzdim ki, qalxmazı sərfəldir. Qalxmazı özü birinci növbədə istehsalçılar ziyandır. Çünki istehsal elədikləri yanacağı sata bilmirlər. Mən çox kəndlərdə görmüşəm, qoyublar normal 1700 kub metr qaz məsələn bir ilə. Bu çox aşağı göstəricidir. Çünki bir dənə kombinin bir saatda işlətdiyi qazın miqdarı 3 kub metrə çatır. Bunu vuranda 24 saatda, onu da 30 günə vuranda elə haradasa 1200-1300 kub metr bir ayda gedir. Yaxşı, bunu bir ayda 1300 kub metr qazı işlətdi. İkinci ayda da yerdə qalan 500 kub metr işlətdi. Bəs bütün o 10 aya nə işlədəcək bu? Onun ya da çox adam gedir çöldən sayğacın qabağından kranı bağlayır, qazdan istifadə eləməkdən tamamilə imtina eləyir. Çünki 1700 kub metrdən artıq işlədəndə kub metrinə 20 qəpik alırlar. Bu, yüksək mərtəbəli evlərdə yaşayan imkanlı adamlara sərf eləyir. Çünki onlar birdən dörd gözdən istifadə eləyir, bir də istilikdən. Stiliz zəif olanda da görürsün, elektrik enerjisindən istifadə edilir. Bəs bu kənd rayonunda elə var ki, dörd dənə otağı var, hər otaqda bir dənə bateriya var. O da heç olmasa gecə, çox vaxt gecə də söndürmürlər, amma söndürənlər də olur. Yenə bir bateriyanın deməli, gücü, yəni sərfiyyatı 2.5 kub metrdir. Əm gündə 10 saat işləyirsə, bu eləyir 25 kub metr. Onu 30-a vuranda eləyir 750 kub metr. 750 kub metrdə 2 aya işlədəcək. Bu yazıq kəndçi bəs sonra neynəsi? Aydındır mı? Sonra işlədiyi qazın kub metrini 20 qəpikdən verməlidir. Bugünkü gündə tarif aşağı deyil, yuxarıdır və normada düzgün qurulmuyor. Bu etapla vurulmalı. Yəni, şəhərdə yaşayan, o yüksək mərtəbədə yaşayan, bir dənə dörd gözlü ilə ancaq xörək hazırlayan və istilik sistemindən istifadə edən abonentlə kənd yerində yaşayan abonentlərin işlətdiyi qazın həcmi eyni deyil. Burada şəhərdə heç olmasa, olmalıdır 500 min kub metr, kənd rayonunda heç olmasa 2000-3000 kub metr olmalıdır ki, əhali fikrimi çatdıra bilirəm sizə. Əhali narazılıq eləməsin. İşıq sərf eləyir. Bir televizordur, paltar yuyan maşındır. Lampalar, müasir lampalar çıxıb. O neon lampaları, hansı yolların 100 wattlığı haradasa az. O biri közərmə lampalarından çox az işıq tələb eləyir. Ona görə də sərf eləyir. Orada əhalidə necə elə ekonomiya qalır. Hamısını işlədib qutara bilmir. Amma qazı işlədirlər iki aya rayon yerlərində. Bu düzgün deyil. Məsələn, bir kub metr qaz 8500 kilokalori istilik verir. 1 kilovat elektrik enerjisi 850 kilokalori saat. Amma o 850 kilokalori tamam bəs eləyir. Evdə lampadır, televizordur, xaladelikdir. Da bundan paltar yuyan maşında ayrı yoxdur. Paltar yuyan maşın daimi işləmir. Ət çatan daimi işləmir. İşləyən televizordur gündə 8 saat, 10 saat, bir də ki, lampalarda onu da gecə yatanda söndürürsən. Amma qaz bütün günü işləməlidir ki, əhali isinsin, xörəyini hazırlasın, evin sahibi su qızdırsın, körpə uşaqlar var, adamlar var isə hər saat 5-də durur namaz qılmağa, su qızdırır, dəstəmaz alınma, əlini yüzünü yüyür. Bunları nəzərə almaq lazımdır hamısın, normanı artırmaq lazımdır. Çəkin, Hüsat bəyin, çox sağ olun, sağ olun. Sizə sağ olun.